Bismillahirrahmanirrahim. Allah'ın selamı, rahmeti ve bereketi üzerinize olsun. Bu da gördüğünüz növbəti bağlamamız. Bağlama yaxşı vəziyyətdə gəlib çıxıb. Bu bağlamada qadın çantası olmalıdır. Sizin də iştirakınızla açaq görək vəziyyəti necədir, necə gəlib çıxıb. Bu da malın kodu və çeşidi, rəngi. İlk baxışdan materialı xoşa gələndi. Deməli, əldə tutmaq üçün bağı burada nə olduğunu bilmirəm. Bunun ümumiyyətlə nə olduğunu bilmədim. Yəqin dəri olduğunu, dəri deyil, dəri əvəz edicisi olar hər halda. İçərisində iki ədəd kiçik cibi var. Bu tərəfdə isə zamoklu cibi var. Gördüyünüz kimi. Bu da çiyindən açmaq üçün olan bağı. Bu da həmin bağları asmaq üçün keçəcəklər. Sadə çantadır. Materialı yaxşıdır. Keyfiyyətli materiala oxşayır. İçərisində nəyəsə yığıldıqda bu qırışlar yəqin ki gedəcək. Buxarla da bunu düzəlmək olar. Nəyəsə. Zamokodakı yaxşı açılıb bağlanan zamoklardandır. Qara rəngli çanta və qızılı rəngli metallar gözəl görünüş verir. Hər halda sifariş verən, məndən xahiş ediblər, sifariş verdim. Yəqin ki, bunun sahibi bəyənər. Əgər videomuzu siz bəyəndinizsə, onu da bəyəndim işarəsini vura bilərsiniz. Digər videolarımız barəsində xəbərdar olmaq istəsəniz, abunə yazıla bilərsiniz. Sağ olun, Allah amanında. İndi isə sizə təqdim edirik bu çantanın digər web görüntülərini, sifarişimizin web görüntüsünü. Buyurun, baxın. Bu da bizim sifarişdən web görüntü. Gördüyünüz kimi mal budur. Biz aldığımız zaman ancaq qara rəngi var idi satışda və onun rəngləri də mövcud idi. Olub daha doğrusu narıncı rəngdə. Bu da ölçüləri 23 cm, çantanın hündürlüyü, bağın hündürlüyü, əl bağının hündürlüyü 13 cm, çantanın eni isə 27 cm. Bu en böyürdən görünüşü, daha doğrusu arxa görünüşü, ön tərəfdə isə bu qeyri-adi bağ vardı.
cibləri, zamoklu cibi bir ədəd bir tərəfində, diğer tərəfində isə iki ədəd kiçik cibi vardı ki, siz də özünüz gördünüz. Bu da zamokunun görünüşü belə. Yenə hatırladım ki, bu malı biz almışıq 13 dollar yarıma. Bəli, bu malın linkini aşağıda yerləşdirmişəm. İstəsəniz özünüz ətraflı baxa bilərsiniz. Sağ olun, Allah'a emanet olun.